Salam Əhməti, kanal izləyicilərimiz. Dirim Park yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Girərkən sanitariya uşağı, mənzilimiz 3 otağa bölünüb. Solda yataq otağı və bir balkonu var. Soldan keçərkən daha bir sanitariya uşağı. Belə bir zal düzəldiblər. Etik otaq və geniş balkon. Belə bir zal var. Mənzilimiz 3 otağa düzəlib, 8 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Binamızda qaz var. Ümumi sahəsi 78 kvadrat metrdir. Abunə olmanı unutmayın.